A'ud billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Ve bih nestein. V sallallahu ala seyyidina Muhammed. Allahumma sallim ala Muhammed ve alaihi't teyyibin't tahirin'l ma'sumin. Başlımız Kur'an-ı Kerim'in mübarek Yasin suresi idi ve axırıncı mövzumuz bunun barasında olmuşdu ki Allah Teala peygambərlərə qarşı çıxıb peygambərləri Və Həbib-i Nəzarə öldürən insanları cəzalandırdı. Onlara bəla göndərdi. Və o bəlanın özündə bir Cəbrayil mələyi tərəfindən fəryad çəkildi ki, hamısı şam söndüyü kimi öz evlərində diz üstə çöküb öldülər. Ondan sonra Allahu Teala buyurdu ki, onlar bir gün bizim qabağımız, bizim huzurumuza qayıdacaqlar qiyamətdə. İndi qiyamətdə Allahın huzuruna qayıdacaqlar. Mümkün bir sual verir ki, qiyamət vardı məcə? Öləndən sonra dirilməyə varmacaq. Mən fikirləşirəm ki, öləndən sonra qaydadıyam, necə ki, onları qaydadacaqlar. Allah Taala öl öləndən sonra dirilməyə öz təlillərini gətirirdi Qurani-Kərimdə bizi inandırmaqdan ötrə və peyğəmbərin dövründə olan o insanları inandırmaqdan ötrə. Ayədə buyurdu ki, siz baxın, əgər öləndən sonra dirilməkdə şəkkiləriniz varsa Bu torpağa qovuşandan sonra yenidən Allahın sizi qaytarmağına şək gedirsinizsə, ayağımızın altında olan torpağa baxmaq sizə kifayət edər. Bahar fəslində də deyir Peyğəmbər buyurub ki, "Bahar fəslu gələndə nəyi yadasalın? Qiyaməti yadasalın, axirəti." Necə bahar fəslində kimdir bu təbiəti şümləyir? Heç kəs. Kimdir bu ağacları? Hansı qüvvədir ki, bir anda görürsüz qara təbiət yaşınlığa büründü. O təbiəti oyadan Onu canlandıran Allah ikinci dəfə siyarətmağa qadirdir. İndi Allah Təala o təbiət haqqında danışanda, o təbiətin olan nemətlərini sayırdı. O təbiət ki o torpağı dəyiştirir, o torpağın öz üstündə nemətlər bitir. Hansı nemətlər? Keçən dəfə bizə misal vurdu o nemətlərin özüncü xurma, üzüm, o cümlədən dənələr, toxumlar. Bunlar hamısı sizin yeməklərinizdir. Onları kim düzəldir? Biz düzəldirik. O bizim küçümüzlə düzəldir. Necə ki Bu, qışda hamısı solur, yayda hamısı yaşıllaşır, təbiət canlanır. Siz də bu gün canlanacaqsınız, yerindən geriyə qaldacaqsınız. Amma bugünkü bəsimiz Allah ona o nemətlərin ki, sayitsə xurma, üzüm, dənə verdirir, bizdən nə istəyir? Bizdən bir şey istəyir. Bunlar hamısı siz üçündür. Allah'a şükür edirəm. Şükürləməyə ehtiyacı var? Yox, yox. Sonradakı paxtır Allah. Subhana Paxtdır, sənin şükürə intizazı yoxdur. O bir ayədə cavabını verir. Lə in şəkərətum lə aziđənəkum. Şükr etsəniz, mən bir az nəyimətlərimi sizə artararam. İstəmirsinizsə artsın? Gələ şükr edəyəsən nəyimətlərə. Ayəni -e oxuyum inşallah. Liya'kulū min samarihi və ma 'amilatuhu əydihim afələ yəşkurūn? Subhānəlləzi xalaqa ləzvāce kulləhə mimma tumbitül arḍ və min anfusihim və mimma lā ya'lamūn. Tərjüməsi Onun meyvələrindən, bundan qabaq demişdi, xurma, üzüm, dənələr, Allahın bitirdiyi, bizim üçün düzəltdiyi bütün o nemətlərdən danışırdı. Onun meyvələrindən və öz əlləri ilə becərdiklərindən yesinlər. Sən üçünmü yaradın? Sən mən yeyəcüyü. Allah ki, nəzirlə yeməyə təzyiq yoxdur bu nemətlərə. Bəs bizdən nə istəyir? Belə isə şükür et. Şükür etməz etməzlər. Afələ yaşkurun sual formasında. Şükür etməzlər. Sonrakı aya Allah məndən şük istəyir. Ehtiyacı var mənə. Nauzu billah. Namazda deyirik Allahu Samad. 36-cı aya. Bütün cütləri yerin yetişdirdiklərindən və onların özlərindən və bilmədiklərindən yaradan Allah pakdır, münəzzətdir. Sənin mənim şükümə ehtiyacı yoxdur. Mən yaz taxtasına yazmamışdandan qabaq bir e, nöqtəyə toxunmaq istəyirəm ki, 2-ci aya da cütləri yerin yetirən cütdə Yəni Allah təala buyurur ki, hər şeyin cütün yaratmışam. Necə indinəm izah verəcəm yas taxtasında. Deməli bir daha deyirəm, Yasin surəsində Allah təala buyurdu ki, biz öldürəndən sonra onlar dirildəcük, onlar bizim huzurumuza qayıdacaqlar. Kimsə şək gedir öləndən sonra dirilməyə, bu torpaqdan yenidən qayıtmağa. Misal vur nəyi? Ayağının altından torpağa bax. O torpaq öləndən sonra onu kim dirildir? Biz dirildiririk. Məqsəd nədir deyək? Təbiət. Bax indi hal-hazırda bahar fəslində ən böyük sübutdur. Kim bütün dünyanın özüncəssə baxa bilər. Xüsusilə e, Azərbaycan ərazisindəki yaşayancılar baxa bilər. Bu təbiət canlanma yarandı. Kim bu canlanmanı yaratdı? Ağaclar hamısı qurulmuş qurumuşdu, yarpaqlar tökülmüşdü. O qara, qəhvəyi rəngə bürünmüş təbiət yaşıllaşır. Hansı güclə? Allahın qudratından. O Allahdır, mən təzən səni yaradacağam. Necə ki o torpağı, təbiəti dəyişirəm. Yaxşı O torpağı dəyişirəm, əlavə edirəm sənə mən nemət də verirəm. Halı səni inandırmaq istəyirəm ki, sən inancınla təbiəti oyatdığım kimi sənə də bu torpaqdan oyadazıyam. Əlavə də sənə bu təbiətdən nə verirəm? Xurma, üzüm, meyvə, dənə. Bu yeməklər hamısı kimindir? Sizindir. Onun meyvələrindən və öz əlləri ilə bezərdiklərindən yesinlər. Yesinlər qardaş, Allah Bir nemət dünyə yer üzərində Allah yaradıb, Allah nəzəri ilə ona ehtiyacı var. Bütün yaradılmış nemətlər kimə məxsusdur? Allah göndərir, bizə məxsusdur. Yəni biz yürüyük, biz istifadə edirik. Özü də Allahın yer üzərində yaratdığı nemətlər deyəndə, məsələn, demək olar ki, heyvan da nemət sahibidir. Məsələn, o otlar ki var, heyvan da onlardan qidalanır. Amma o heyvan da özü kim tərəfindən yeyilir? İnsanlar tərəfindən. O heyvanların dəriləri istifadə olunur kim tərəfindən? insan tərəfindən. Bunlar hamısı sizin üçündür. Belə isə şükür etməzlə, səndən isə şükür istəyir. Birinci nöqtə burada bundan ibarətdir ki, Allah Taala deyir ki, şükür etməyin mərkəzi mərifətdir. İnsan əvvəlcə Allahı tanısun, sonra neynəsin? Şükr etsin. Əqayid ilminin oxuyublar, qardaşlar bilənlər bilir. Allahı tanımaqdan tanımaq yollarından biri də şükr etməkdir. Misal vururlar, sadə deyirəm. Bir nəfər Sana vəd ağşam sağı məni gibitsməyə çağırırlar deyiblər səni də götürməliyəm özümlə səni aparıb gibitsməyə görürsən evə girən kimi məni qarşılayırlar aynimdə olan paltarımı alırlar qoyurlar ayaqqablarımı da mazdilirlər gözəl süfrə açırlar süfrədə yeyirəm içirəm hansı yeməkdən istəyirəm sifariş verirəm çıxanda da cibimə pul basırlarəm otururam çıxanda yandakını soruşmaram ki qardaş bu qardaş kim idi belə bizə xidmət elədi başa belə də insanın zatında içində alın aşağıdır vəziyyət pisdir Bir dəfəli qapı döyldü, bir nəfar gəldi, bir dənə bazarlıq elədi, zəmbildə qoydu etdi. Səndə bu fikir yaranır. Kimdir o məni beləsinə? Hə? İnsan toxund. İndi bu sualı geniş formada verməliyik. A günəş hamısı mənə qulluq eləyir. Yer, göy hamısı mənim əlimdədir. Dəriyədə olan balıqların ləzzətin insanlardadır. Hamısın bu nemətlər ki Allah verib, bütün bu nemətlərin hamısında məndə bir hiss yaranır ki, o kimdir o Allahı mən tanımaq istəyirəm. Tanadınsa, tanıyandan sonra aql, dərəkə sənə nə deyir? Bir nəfər bir şey yazma istəyir. Birən qələmi ver mənə, bir dənə bir şey var, yaddan çıxıb tez yazım. Qələmi qaytıranda sənə nə deyir? Sağ ol. Yola gedəndə maşını saxlayıca sənə bazarda qoyum də. Yo, get. Xahiş edirəm ki, ot apar. Bükəndə nədir sən? Sağ ol. Bir dənə maşını sürənə bir kilometr aparana sağ ol, qələm verənə sağ ol. O alim dediyi kimi sənə papaq verənə sağ ol. Bu papaq nəyə qoyulur? Başa. Bu başı verənə sağ ol olmaz? Əlçə verənə sağ ol, ayaqqabıllarana sağ ol, ayağı verənə Yo səqol yoxdursa namaz qılmıraq bu? Ha o sağol namazı. Allah bizdən nə ki? Əvvəl tanıyın. Mən dedim sizə bütün hamısını verən mən deyiləm. İndi sizdən nə istirəm? Şükür. Yaxşı məndən sağol aldı. Mənə ehtiyacı var? Yox, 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 yox. Subhanallazi arabca yoxunda oxuyur. Subhana paçdır. İndi Allahın sifətlərini deyir. Hansı Allah? Allah paçdır. Sənə mənim istəsən də de, istəsən demə. Həmin alim dediyi kimi biz evimizi tikəndə günəşə tərəf tikirik. Niyə? deyirlər ki, günəşə tərəf əvzi tikəsəniz faydaları var. İşıq saçar, xəstəliklər aradan gedər, mikroblar aradan gedər və ailə x. İndi günəşin bizə ehtiyacı var, bizim günəş ehtiyacımız var. Bizim günəşə ehtiyacımız var. Onu öyrən. Paqdır vallahi. Mən ki dedim sənə nemətlər vermişəm, sən şükür eləməlisən. Şükrləməyə belə fikirləşmə. Mənə, mənim sənin ehtiyacım var, yox. Paqdır vallahi. Sənin heç bir şükrü ve ehtiyacı yoktur. Elbette paçtıra bir yanda başka diyorlar paç diyen de her şey. Yani hatta pütperestlerin perestlerin zihninde, beyninde var Allah hakkında fikirleşirler Allah'a şerit koşurlar Allah bütün nöksan sıfatlardan, mənfi sıfatlardan paçtır. Rukuda, səcdədə Allah'a boyuna ne diyor? Subhana Rabbiyal A'la ve bihamdi. Birinci kelime Subhana paçsan. Rukuda Subhana Rabbiyal azim ve bihamdi paçsan. Her şeyde Allah paçtır. Yaxşı, başqa mövzunun adı burda. Bax, burada təfsiri qoyduğumsa 2 dənə təfsiri var. Onun meyvələrindən və öz əlləri ilə bezərdiklərindən yesinlər. Allah bizə bəzi nemətləri birbaşa verir üzüm. Amma o üzümün özündən də biz bəzi şeyləri öz əllərimizlə bezəririk. Nədir o? Mürəbbəsi. Əlbəttə şərti ilə. Bilirsiniz, risalda var. 2. Sirkə. Düz deyə yox. O biri meyvələri ki, onları quruduruq, yayda istifadə edirik. Xülasə, bəzi şeylər ki, var öz əlləri ilə bəzərdikləri. Sonra alimlər deyir ki, Allah Taala burada buyurur ki, mən ki sizə bu nemətləri vermişəm, bu nemətlər haqqında həm də fikirləşin. Allah Taala verdiyi nemətlərin özü ağacda nə qədə qalsa çürüyür. Nədir? Dərəndən sonra bir müddət də evdə qoruyur, hətta bəzi meyvələr 5 ay, 6 ay qala bilər. Amma insanın öz yaratdığı, öz bitər bizi düzəltdiyi, bir rəm çörəyi bişirir, 3 gün, gündən 4 gündən sonra çörəyi nə olur? Qıpatır. Bun məna mətləri ki mən təbirləmişəm öz əllərinizlə becərdiklərinizə baxın. İkinci təfsir budur. Onun meyvələrindən öz əllərlə becərdikləri deyil. Əksinə götürüm. Burada arabca "ma" kəlməsi inkar götürülə bilər burada. Yəni hansı ki siz öz əllərinizlə onları hazırlaya bilməzsiniz. Dünya yığılsın, bir dənə alma ixtira eləsin. Elə bilər? Hı? Banan. Dünya yığılsın çünki biz özümüz də bir dənə banan düzəltmək istəyirik. Yer üzərində minlərlə meyvə var. Dünya cəmatı desin ki, biz yeni bir meyvə, Allah bizə minlərlə meyvə verir. Biz insanlar da yığışağamımız, Avropa, Amerika hamısı yığılsın, bir dənə təzə meyvə ixtira edəsin. Bacarır. Bir dənə şey eləyir Hələli. Bahar fəslidir. Qələm dillərdə? Bəli, calaq. Calaq. Üzr istəyirəm, cüt daşma, elmi dildə toz tozlandırma. Allah da indi Quranda onu deyəcək. Amma sizin işiniz mən sizə xəbər verim. Tozlanma neçəinci ildə kəşf olunub? Biologiyanı oxuyanlar, orta məktəbə oxuyanlar Arabların 14 əsridən qabaq Quran deyir ki, siz elə bilisiniz ki, ancaq cütsüzsüz. Yox. Bütün cütləri yerin yetirdiklərindən və onların özlərindən biz yerdə yetişəndə bütün bitkilər indi elm də isbat eləyib özü nədir? Cütdür. Erkəyi, dişisi var. Həm insanın erkədişi var və sizin bilmədiklərindən. Bəli, Quranda da ki, sizinələ bu baxırsuz ha. Hələ bilmirsiniz bu dünyada nə var? Çox şeylər cüttdir. Dəryada balıqlar cüttdir. İnsanlar cüttdir. Bitkilər cüttdir. Heyvanlar cüttdir. Hamısı cüttdür. O vaxtı Ərəblərdə hələ bu məlumat yox idi. Bir an bu vardı ki, Ərəblər bəzən xurma ağacının özünün erkədişisini bilirdilər elmin nəzəriyyədə gəlin baxın bu elmi nəzəriyyə ilk dəfə haçan kəşf olub? Belə oxuya bilərsiz. Amma Quran isə 100 neçə il bundan qabaq kəşf olunub. Amma Quran isə neçə əsr bundan qabaq deyib ki, "Sən elə bilirsən ki, anca nədir üzr istirəm? Əravad kişi sizdədir. Erkəkdir ki, heyvanlardadır." Quran 14 əsri bundan qabaqdır. Bütün təbiətdə olanların hamısı Zariyat surəsində biz hər şeyi cüt yaratmışıq. Zariyat surəsinə baxın. Biz hər şeyi cüt yaratmışıq. Və indi sizəm bilirsən, indi elim deyib bitki, heyvan, insan, amma bilmədikləriniz də var. Sizin bilmədikləriniz də var ki, o bilmədiklərimiz də cüddür, amma onu bilmirik. Alimlər bir bilmədiyimiz nədir? Bir ehtimal bunu veriblər. Atom. Atom özü necə bölünür? Mənfi və müsbət. Hər şey cüttdür yer üzarında. Allah Quran-Kərimdə buna işarə vurub axırıncı mövzumuz Quran-Kərimin Yasin surəsində Allah Taala bütün meyvələri, bitkiləri, nemətləri bizə xatırladandan sonra bizdən sual formasında deyəsə tələb edir. Afalo yəşkurun. Şükr etmirsiniz. Bu şükür nədir? Şükür barasında biraz izah vermək istəyirəm. İnsan şükr etməsə nankor varlıqdır. Yaxşılığa insan Neyməta təşəkkür etməsə, nankor varlığıdır. Ondan da alçağı üzr istəm odur ki, insan məncə şükr etmir, küfr edir. Hələ ona qarşı çıxır. İnsanlar adətən, mən bayaq misal vurdum, həyatda bütün vasitələrin hamısına təşəkkür edirlər. İndi dünyada ən çox pul mənbəyi olan muzeylərdə bağlı olan sənət əsəllərindən biri rəssamlıqdır, bilirsiniz də. Filan rəssamın əsəri Nəticə satılır. Milyon. milyon. Bəli. Bununla milyonçu ola. O rəssam nəyi çəkib? Gedib bir dənə şalalana oturub çəkib, A, yaradıb da. Kişiyə milyon pul falan hamısı onu reklam edir. Bu şalalanı təbiəti yaradan Allah isə yaddan çıxır. Dünya bu gündür. Bayaq işara vurdum. Papağı, papağı verən sağ olsun qardaş. Rusiyadan mənə yaxşı papağı göndərmişdi. Bu norkadı falan da qardaşdır bu başı verən ki Allah uzaqlasın. Razi olaraq əlimiz kəsilsin, bu ağlımız, başımız itməsin, olaraq heyvan kimi. Onlar da dəllilər kimi küçələrdə gəzimlər boş-boşuna. Ayağımızı isti saxlayan ayaqqabı verən çox sağ ol. Köynəyi verən çox sağ ol. Amma bu ayağı verən Allah'a misalları çox vurmaqlar. İnsan vasitəyə təşəkkür eləyir, amma o əsas nemət verən kimdir, ona təşəkkür eləmir. Dünyanın bu gün problemi budur. Üzr istəyirəm. Hətta hadislərdə var axlaq ömrə buyruqlar. Heyvanlardan ibret alın. Onlardan bilirsiniz ki, dilət it üzrəstirəm. Quran-ı və Allah itin vəfalığından söhbət açır Kəhf surəsində. Eleyəsi itə çörək verir, düzdür? Həmin gecə Eleyəsi yadından çıxsa, itə axşam çörək verməsə, it nə deyir? Bu axşam vermədin, mən daha axşam oğrunu tutmayacağam. Belə bir şey var. Az gələr. Amma oğru gələndə deyim, ki, sən mənə çörək vermədin, mən tutmayacam onu. Yox, öz vəsfasını yerinə yetirir. Amma insan belə deyil. İnsan bir balaca, quru an bir ki, Allah deyir onu biz imtahana saldıq. Bəzi nemət ona vermişdi, şükrləmədi. Aldığı ondan başdır Allahla bağlayıb eləməyə. Mən niyə belə elədi? Allahla qalxır müharibəyə, küfr edir. Amma it yox. 2 günə çörək verməsi, vəsfasını yerinə yetirəcək. Oğru tutacaq. Toyuqları aparmağa gələn tülkündə otacaq. Ağ ah, səhər çalsa da dükana sənin yaxınaşı quyruğum da bulayacaq. Hətta bizə deyirlər, Allah'a elə şükür etincin. Bəzi yeməklərə belə demirəm. Mən falan yeməkdən xoşum gəlmir. Bəli. Allah'a qarşı bunla qorxurdum. Nədən? Nə? Dürə ki, bu yemək mənim bədənimə uyğun deyil. Mənim ormozumdan yemək. İştahım yoxdur, meylin çəkmir. Amma sən desən flan yeməkdən zəhərləm dedir. Bu Allahın nemətinə qarşı küfrdür. İmam Rıza əleyhissalamın tələbəsi gəldi İmamın yanına. İmamla oturdu, söhbət elədi. Söhbət əsasında İmama sual verdi, sonra İmam əleyhissalam ona bir dənə hədiyyət çatdı verdi. O hədiyyəni aldı, demədi, "Elhamdullah, Al şükür." İmam ona buyurdu, "Niyə Allah'a şükür eləmədin? Hədiyyəni mən vermişəm sənə. Amma şükr etməsən Allah" O tələbəsizincə bir müddətdən sonra mən İmam Rəzadan sonra getdim İmamrazanın oğlu 9-cu İmam Əbduvalə İslamın yanına. Gördüm o İmam da bir gün mənə dedi, gəl bu hədiyyəni verərəm sənə. Aldım, dedim ki, elhamdullah. İmam cavab verdi, İmam buldu. Dedim ki, elhamdullah, atam sən yaxşı ədəbələndirib. Bizimdə adablar var. Hər bir nemətə şükür müstəhabdır, savabdır qardaşlar. Qorxmayın, evdə, arabada da qorxmas. Başa salın elə. Səhər xoq. Yataqdan durdunuz, elə evin yanında bir yeriz olsun. Orda görün səcdəyə şükr edir. Peygəmbər də yaxağından qalxan kimi gedərdi səcdəyə Allah'a şükr edərdi. Niyə? Cümlə də buydu. İlahi çox şükür ki məni yatağımdan oyahtın. Leylə bilərdin oyatmasan, əbədi yoxluğum ölüb. Olanmazdı. Şükr edir. Oturun təssəz dilinizdə zikr eləyin. Doğalarda var. İlahi səndən nemət verməsən səndəndir. Məndən heç bir nemət yoxdur. İndi kimsə deyər ki, aşiq, bazilik mənim vəziyyətim pis olur, ha? Hər vəziyyəti pis olanda şikləməlidir. Biz çox vaxt Allahın bizə verdiyi nemətlərin qadrını bilmirik, başa düşmürük. Gözəl bir hekayə var, onun danışım söhbətimə yekun vurun. Davud peyğəmbər Allah'a buyurdu: "Pərverdicəram, mənə bəhistə kim olacaq onu mənə göstər." Bu kim bu adam kimdir? Bizim bəzi möminlər kimi təsəvvür olunur ki, Davud peyğəmbərlə bəhistə düşən oğlan kimdir? Gecə gündüz namaz qılan, oruç tutan filan. Yo, bu oxuro hadisləri müxtəlifdir. Davud peyğəmbərə Allah sələyhu əleyhi və səlləm get səhər çağı darvazadan çıx, şəhərin darvazasından qaladın. Orda birinci adamı gördün, o adamı səndən beşdə bir yerdədir. Gəldi Yunus peyğəmbərin atası dillər. Həmin axsaqqalı gördü. Allah ona peyğəmbər də oğulluğunu verdi. Gəldi Yunus peyğəmbərin atasını gördü, adın da Natta dillər. Salamun əleykə əleyhissalam. Baxtı görüb ki, bu adam nə satır? Meşəyə gedir, odun çörçüb yığır, yüklür belinə, gətirir, orada satır bir neçə qətil quruşa. Salamlaşır gedir. Necə müştəri gəldi, öz çörçəpin satdı, odun şaləsini satdı, yaxınlaşdı ağsaqqal. Salamun aleykümsalam. Uvar sənə qonaq olub, buyur. Oğulu Süleyman da Davudla bir yerdə idi. Dü oğlundur. Oğlum da vurdu Davud ata, peyğəmbər Süleyman oğlu bir yerdə Yunus peyğəmbər atası ağsaqqal üçünə getdil evə. Evə gələndə gördü ki, bu döndü dükana. Dükandan 3 kilo bizim diləncəyi un aldı o 3 dirhemçi odun satmışdı. Onu verdi 3 kilo un aldı. Unu gətirdi evə. Suvurdu, xəmir vurdu, bişirdi. Qoydu çörəyin qabağına. Çörəyi hələ əlin uzatmamış. Əllərin qaldığı Allah təcəhhümdə. Görün nə dedi? Pərvərdigarə: "Bu odunu ki mən satdım, bu odunun ağacını sən düzəltdin." Pərvərdigarə: "O odunu ki mən kəstim, doğradım, O gücü mən qollarıma sən verdin. O odunu çeyn mən daşıdım belimdə, gətirdim bazara, o gücü sən mənə verdin. O müştəri ki, gəldin məndən onu aldı, o müştərini sən göndərdin. O müştəri ki, mənə pul verdi, o pulla getdim un aldı, o unun buğdadını sən düzəltdin. O buğdanı üyüdüb çörək bişirəndən sonra onu rahat yiməyə bu dişi ağzı bu mədədə həzm etməyə də sən mənə verdin. Dil bunu dedi gözləri ilə yaş gəldi. Sana şükür olsun Allah. Bütün bunlara şükür olsun. Davud peyğəmbər üzün tutdu oğlu Süleyman'a dedi ki bax şükr etmə insanı hara çatdırır. Mənnə beşdə olan bu kişidir. Yoxsa Quranda bir dənə bunun əksi var. Multimilyarder üzr istəyən, milyoner Qarun. Musa peyğəmbərin dövründə Allah göndərdi Musa peyğəmbər dedik ki: "Allahın sənə verdiyindən sən də Allah yoldaşasıbılara ver." Bir var deyir vermirəm. Bir var deyir sonra baxaram. Varları müxtəlif cavabları var da. Birbaşa peyğəmbər nə dedi? Allah dediyinə Allah verdin. Mən. Bunu mənzən qazanmışın. Mən öz zəhmətimdir. Allah da Quranda dedik ki: "Biz onu nədir? Torpağa aradıq, Quran ayəsidir. Batırdıq bütün vardı öləti ilə." Həmin adamlar ki Bir gün qabaq, qarınların qabağından keçənlər bir də keçə və pula baxır, vara bax, imkana bax. Kaş bizdə də olardı. Sobasının eşikləcə o var dövlət onu cəhənnəmə aparar. Bu dünyada da batı deyər. O adamlar bəlkə şükürlər bizi belə şey hmm. Bak, şükür olmur. Allahın nemətlərinə şükr etmək. Nə qədər bazarırıq Allahın nemətlərinə şükr edəyək. İmamlarımızın hətta hadisində var. Atın üstündə də olsaydı Mərkəbdə də olsaydı, bir nemət ona çatsaydı, düşə də bilməsəydi, mərkəbin üstündə boynunu əyməklə bir tərbiyəçi səcdə getməklə Allah'a şükr edərdi. Şükür olsun Allah. Biz də Allah'a şükür edirik mənim bu gün danışmağım, sizin qulaq asmağınız. Bütün bu nemətlər hamısı Allah'tandır. Allahı həmd olsun, Allah'a şükür olsun. İlahi Pərvərdigar bizlərə şükür edənlərdən qərar ver.